Kiyev vilayətinin İrpen şəhərində Rusiyalı hərbiçilərin açdığı atəş nəticəsində New York Times'ın müxbiri həyatını itirib. 51 yaşlı Amerika Birləşmiş Ştatları vətəndaşı olan müxbir Brent Renault vəzifə borcunu yerinə yetirərkən gözündən güllələnib. Bu barədə ölkənin Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko məlumat verib. Bununla yanaşı Milli Polisin Kiyev vilayəti üzrə baş idarəsinin rəisi Andrey Nebitov jurnalistin ölümü ilə bağlı Facebook hesabında paylaşım edib. Əlbəttə, jurnalist peşəsi risklidir. Lakin Amerika vətəndaşı Brent Renault təcavüzkarların hiləsini, qəddarlığını və amansızlığını işıqlandırmaq cəhdini həyatı ilə ödədi deyə Nebitov şərh edib. Onu da qeyd edək ki, daha bir jurnalist də yaralanıb. Hazırda ona tibbi yardım göstərilir. Qeyd edilir ki, yaralı jurnalist həmkarının öldürüldüyünə xəbərsizdir.